cəmiyyətimizdə artıq onlara razılıq elə bir kondensasiya həddinə çatıb ki, biz artıq real demokratik dəyişikliklər, hakimiyyət dəyişikliyi uğrunda mübarizə aparmalıyıq və buna nail olmalıyıq. Bu sadəcə olaraq xalq cəbhəsinin iddiası deyil, bu Azərbaycan cəmiyyətinin mövcud problemlərdən çıxış formuludur. Çünki bu rejim getməyincə, bu ölkədə demokratik dəyişikliklər gerçəkləşməyincə, bu ölkənin problemləri, bu xalqın dərdləri səri həll olunmayacaq, aradan qalxmayacaqdır. Və bu problemlərin tam böyük əksəriyyəti bugünkü hakimiyyətin korrupsiyası ilə, məmur öz başnalığı ilə, qanunları tapdaması ilə, seçkiləri saxtalaşdırması ilə, insan hüquq azadlıqlarını məhdudlaşdırması ilə, büdcəni oğurlayıb talaması ilə, səriştəsiz idarə etməsi ilə və s. və s. ilə bağlıdır. Ona görə də bizim üçün çıxış nöqtəsi, gələcəyə baxış nöqtəsi məhz ölkədə demokratik seçkilər yolu ilə rejim dəyişikliyinə nail olmaqdır. Və Əli bəy çıxışını açıq ifadə elədi ki, əgər bu rejim doğrudan da bizim demokratik çağırışımızı qəbul etməyəcəksə, demokratik seçki tələbimizi qəbul etməyəcəksə, o zaman meydanlar cəbhəçilərin olacaq, meydan mübarizəsi ilə xalq meydana çıxaraq, xalqı meydana səsləyərək biz bu demokratik haqlarımızı gerçəkləşdirəcəyik. Və bu baxımdan xalq cəbhəsinin qurultayı çox önəmli qarşıdakı mərhələ ilə bağlı hakimiyyətdə bir seçki çağırışı elədi və hesab edirəm ki, təşkilatın qarşısında qoyulan vəzifə də məsələ bu qurultayda o seçki hazırlığına qarşıdakı mərhələyə mütövlükdə o kütləvi etiraz kampaniyasına, mərhələsinə hazırlığına bağlı idi və bu cəbhəçilər tərəfindən birmənalı şəkildə dəstəkləndi.